Axşamınız xeyir əziz futbol əsgərləri, sizi Şafa stadionundan salamlayırıq və məhz bugün Şafa arenasında Azərbaycan Premier Liqasının 26-cı turun, mən deyərdim ki, mərkəzi görüşü Inter-Qarabağ qarşılaşması keçiriləcək, artıq komandalar meydana çıxıblar və bir neçə dəqiqədən sonra bu görüş başlayacaq, Inter gördüyünüz kimi bu oyuna alt formada meydana çıkmıştı. Çıxdı daha doğrusu, Qarabağ komandası isə qara formada mübarizə aparacaq və artıq demək olar ki, oyunun başlaması üçün hər şey hazırdır və gəlin fürsətdən istifadə edib, komandaların start heyətləri ilə sizi tanış edək və başlayaq qonaqlardan. Bəlkə Ağdamın Qarabağ komandası 13 qapıcı İbrahim Şeyç, 2 Qarayev, 5 Maksim Medvedev, 10 Muharrem, 17 Vüqar Nadirov, 20 Richard Almeida, 24 Admir Telli, 25 Ansia Goli, 41 Leroy George, 25 Bedavi Hüseynov və 70 nömrəli futbolçu Marinaldo Cicero və sadəcə Chumbinho. Qarabağ komandasının kapitanı Admir Telli və artıq görüş başladı və Ağdamın Qarabağ komandası meydan mərkəzindən oyuna başladı və hər iki komandaya da uğurlar arzulayırıq. Ən əsası da odur ki, Inter-dən təbii ki, oyun gözləyir və bəli bilməz. Görüşün ilk dəqiqəsində ilk qayda pozuntusu Sezar Mazakoli sərt oynadı Almeida qarşı. Bəli, Qarabağ komandasının baş məşqçisi Qurban Qurbanov bugün məhz bu heyətə şans verib, ümumiyyətlə bir neçə futbolçuya istirahat verib, belə demək olarsa, bir neçə aparıcı üzv isə ehtiyat oyunçular skamyasındakı yerini alıb. Və keçək Interin start heyətinə, Kaxaber Tsxadadze bugün hansı futbolçulara şans verib, bunu da mən sizə deyəcəm. Bəlkə Inter komandası bu arada Bokonyalının qeyri rəqi götürmə və oyunda ilk küncdən zərbə olacaq. Və məhz küncdən zərbədən sonra mən artıq sizə Inter komandasının start heyəti ilə tanış edəcəm. Bokonyalı bir qədər əvvəl inamsız təsir başladı və onun ötürməsindən sonra məhz top meydanı tərk etdi. Təbii ki, Səlahət Ağayeva bu topu saxlamaq çox çətin idi. Hələ ötürmə edilir və Səlahət Ağayev çıxışda yaxşı oynadı, 2 yumruq və top düz Sezar Mazakolinin önünə gəldi. Leroy George yerini yetirmişdi bu köcündən zərbəni, indi isə Şehic qapıcı toplandı, Agoli ilə oynadı Qara Qarayev, Interim pressingi var. Bakı top Qarabağ komandasında qalır, Muharrem və son anda Dervis yaxşı oynadı, ondan topu ala bildi. Bəli, beləliklə, Interin start heyətini keçək. 25, artıq bildiyiniz kimi qapıcı Səlahət Ağayev, 3 Laşı Salqvadze, 7 Ruslan Əmircanov, 8 Mikel Əlvaro, 15 Yon Bokonyanov, 19 Sezar Mezakoli, 20 Brüs Abdullayı, 21 Arif Daşdəmirov, 70 komandamızın kapitanı Vagif Cəlarov, 88 Dərdis Mezakoli və 91 nömrəli futbolçu Coşkun Diniyev. Bəli, məhz bugün Kaxaber Stadadze Abdullah Abatsiyeva yox, Coşkun Diniyeva şans verib və gənc futbolçu təbii ki, öz şansından istifadə etməlidir. Bəli, Inter komandasının çalışdırıcısı Kaxaber Tsxadadze bir qədər fərqli heyət buraxdı. Öz vizavisi kimi və bugün nə Aleksandr Yaşvili, nə də ki, Bakanlı Tsxadadze meydanda yoxdurlar. Onlar ehtiyat oyunçular skamyasındakı yerlərdə əyləşiblər və belə demək olarsa, Neftçi ilə olduğu heyəti bugün daxil etdi. Sadəcə 2 dəyişiklik var. Bir dəyişiklik məcburidir. Matiş Biç üçün artıq 4 sarı vərəqəsi var və məhz cəza səbəbindən bu oyunda iştirak edə bilmir Xorvatiyalı müdafiəçi. Digər dəyişiklik isə təbii ki, artıq biraz əvvəl qeyd etdiyim kimi indi isə təhlükəli bir ötürmə gələ bilərdi. Lakin Sezarın son ötürməsi keçmədi və Vagif Cavalov belə demək olarsa topa sahib çıxmadı, indi isə yerdə qalır. Leroy George, daha doğrusu Leroy George yox, digər oyunçu idi və ona qarşı Dervis qaydanı pozmuşdu. Bəli, gəlin sizi oyunu idarə edən hakimlər briqadası ilə də tanış edim. Bugün 6 nəfərdən ibarət təbii ki, hakimlər işləyir. Bu oyunda təyinat alıblar. Oyunun baş hakimi Fariz Yusifov da ona kömək edirlər. Laizman və Muniz Abdullayev və Elşən Acalov. Oyunun 4-cü hakimi Ramiz Məhərəmov və əlavə köməkçi hakimlər Rəhim Həsənov və Orxan Məmmədov. Onlar təbii ki, belə demək olarsa, qapıdan
biraz yan tərəfdə yer alıblar və təbii ki, əgər hansısa qayda pozulsa və yaxud topun qapını keçib keçməməsini məhz bu hakimlər təyin eləməlidir və onların elə əsas funksiyası odur. Bokonyanadan növbəti geri dəqiq götürməyə irəli doğru belə demək olarsa komanda yoldaşını zərbə mövqeyini artıq çıxartmaq istəyirdi, lakin onun ötürməsi dəqiq geçmədi. Bəli qeyd edək ki, bu 26-cı turun belə demək olar sayca 4-cü görüşüdür və artıq 3 görüş keçirilib, daha doğrusu 2 görüş baş tutulub, 1 görüş isə hələ ki davam edir və davam edən görüşdə hesab 0-1 Xəzər Lənkəran komandası məhz Sumqayıtda hər iki Xəzər komandası hər iki Sumqayıtda yerli Sumqayıt klubunu məğlub etməkdədir 1-0 hesabı ilə və orada Blajevski fərqləndi. Həmin görüşdə qeyd edək ki, artıq 90 artı 2-ci dəqiqə gedir. Bundan başqa Bakı-Qəbələ görüşü artıq keçirilib. Turun start görüşündə qalib müəyyənləşməyib və komandalar hər əyə bir qol vuraraq bir xalla ayrılıblar məhz bu oyundan. Bundan başqa Zaqatalada bir görüş var idi. Təbii ki, Rəvan komandası bu oyunda çox böyük itkilərlə çıxmışdı və ona görə də onların məğlub olacağını təxmin etmək çətin deyildi və belə də oldu. Simov komandası 2-0 hesablı qələbəyə sevindi və ümumiyyətlə çox böyük üstünlüyə malik idi Simov həmin görüşdə və Dragan Çerin, eləcə də Rəşad Eyyubovun vurduğu qollar sayəsində qələbə qazanıb Simov. Meza Koli, Topnanda Sezar sonra da yaxşı oynadı. Admir Telli səhv etməyəsə bəli və məhz elə Telliyə qarşı kobud oyun Sezar Meza Koli qaydanı pozdu. Muharrem Diniyev Alvaro yenə Coşkun Diniyev Salıq Vadze Çox riskli ötürmək izlədik Salahət Ağayevdan və Qarabağ komandasının futbolçuları topa ilə keçirlər Brüs Abdullayı Hücum davam edir və Çumbinio zərbə indirə bilmir. Bəli, son anda hər şey Inter üçün yaxşı qutardı. Səlahə Təxayev təbii ki, biraz riskli oynamışdı. Qapıcı təbii ki, bu cür epizodlarda daha diqqətli oynamalıdır. Ona görə ki, Qarabağ komandası bu cür səhvləri bağışlamır. Reynaldo, daha doğrusu Richard Almeida. Reynaldo da translasiyanın əvvəlində qeyd etdiyim ki, bugün ehtiyat oyunçular skamyasındadır. Ümumiyyətlə, 3-cü gün ayın 19-u. Hər iki komandanın çətin görüşlər gözləyir. Kubok çərçivəsində cavab görüşləri çıxacaqlar. Həm Inter, həm Qarabağ. Təbii ki, bu görüşləri də nəzərə saxlamaqla hər iki baş məşqçi bir neçə futbolçu istirahət veriblər. Çox maraqlıdır ki, Inter Qarabağ komandasını 2010-cu ildən bəri məğlub edə bilmir. Səfət Mürəvsə artıq 13 görüşdür ki, Inter komandası qələbə qazana bilmir. Qarabağla oyunda əksər görüşlər düzdür. Qarabağ komandasının qələbəsi ilə başa çatsa da bir neçə oyunda heç-heçə də qeydə alınmışdı. Inter isə o vaxtdan, məhz 2010-cu ildə bu arenada keçirmiş görüşdə Aleksandr Çertaqanovun vurduğu qoldan sonra və hələ ki Qarabağ məğlub edə bilmir. Bir cərimə zərbəsi olacaq. Cavadov qüvvətli zərbə və top qapının üstünə keçir. Ümumiyyətlə, Bakıda bugün güclü külək əsir və bu külək də öz təsirini göstərəcək oyunda. Bakı-Qəbələ görüşündə biz bu halın şahidi olmuşuq. Orada mən deyərim ki, hətta küncdən zərbəni yerinə yetirməkdə belə futbolçular çətinliyi çəkirdilər və Inter-Qarabağ görüşündə də eyni ssenarinin yəqin təkrar olunacağı görəcək. Qara Qarayev qaydanı pozmuşdu biraz əvvəlki epizodda. Salıq Vadze. Səlahət Ağayev. Səlahətdən qüvvətli zərbə. Alvaro sinəsi ilə topu saxlayır. Sezar Meza Koli. Gözəl ötürmə. Cavadov topla irəliyə bilər. Cavadov. Qapı önünə ötürmə. Arif Daşdəmirov var orada. Arif sonunda topu saxladı. Arxaya doğru ötürmə etmək olar.
Dərlis, dərlisin zərbəsi və qapıçı İbrahim Şeyç. Bəli, İbrahim Şeyç məhz Türkiyənin birinci dəstə klublarının birində çıxış edirdi və ümumiyyətlə çox yaxşı qapıçıdır. Bosniyalı çərçivə qoruyucusu Miro Varvodiçin əvəzinə gəlib Qarabağ komandasından və demək olar ki, artıq əsas qapıçıdır və çox yaxşı təsir bağışlayır. Ümumiyyətlə, Qarabağ komandası çempionatın lideridir. Ən yaxın izləyicisini 8 xal qabaqlayır bu komanda. Hələ bu oyunu nəzərə almasaq, Alvaro turun sonuna yeri gəlmişkən məhz təxminən 20 dəqiqədən sonra başlayacaq və həmin oyun Baxsəl Arena stadionunda keçiriləcək və o oyunda Neftçi və Azal klubları üzə gələcəklər. Və elə bu görüşdə Azərbaycan Premier Liqasının Topaz Premier Liqasının 26-cı turuna son qoyulacaq. Coşqun Diniyev gözəl ötürmə Mikelə doğru, sadəcə Mikel bir qədər başa düşmüyüb gənc futbolçunu və bu zonaya irəlləməyib. Bəli, bir addım qabağa atsaydı Mikel artıq o topu saxlamaq olardı, lakin nədənsə digər tərəfə doğru istiqamət etdi. Mikel Arvaro ümumiyyətlə ötən oyunda Neftçi ilə görüşdə, mən deyərdim ki, İnternin heyətində ən zəif futbolçulardan biri idi Mikel Alvaro. Səlahət Ağayev növbəti dəfə dəqiq şəkildə topu ötürə bilmədi komanda yoldaşına. Qara Qarayev, Maksim Medvedev, daha doğrusu bu Agoli Telli idi, məhz indi Agoliyə doğru ötürmə gəldi. Brüs Abdullayev, Alvaro, Əmir Canov, Sezar topu saxlamağa çalışır və ona qarşı, bəli, köpüdə oyun var idi, Bədavi Hüseynov, gənc futbolçu, 55 nömrəli oyuncu, ona qarşı köpüdə oynamışdır və məhz buna görə də Fariz Yusifovun fiti səsləndi. Bəli, Inter Qarabağ oyununda artıq 12-ci dəqiqə başlayır. Görüşdə hələ ki, hesab açılmayıb, 0-0. Qeyd edək ki, həftə arası keçirilmiş kubok oyunlarında Inter komandası elə bu arenada Neftçi ilə üzə gəldi. Həmin görüş 1-1 hesabı ilə başlayacaqdı. Eyni sözləri təxminən Qarabağ haqqında da deyə bilərik. Bir fərq var, Qarabağ səfərdə üzə gəldi Qəbələ ilə və həmin görüş qolsuz bərabərliyi ilə başa çatdı. Hər iki komanda demək olar ki, növbəti mərhələyə vəsiqə qazanmaq üçün şansları saxlayır. Düzdür, Neftçi bir qədər mən deyərdim üstün durumdadır. Lakin buna baxmayaraq, Inter cavab görüşündə sona kimi mübarizə aparacaq və növbəti mərhələyə vəsiqə qazana biləcək. Diniyev, Diniyevin ötürməsi Alvaro. Alvaro və son anda topu qazandırdı Inter üçün. Yenidən Alvaro. Sol tərəfə doğru ötürmə etmək lazımdır. Bəli, türklər demişkən, burada biraz kalabalıq yaşandı. Bəli, bir neçə futbolçu Inter tərəfindən irəliləyə bilmədilər. Bununla belə Qarabağın oyuncuları da topu uzaqlaşdırmaqda çətinlik çəkdilər və sonra da hər şey yaxşı qutardı Qarabağ üçün. Cimbinho, Brius topu ondan aldı. Sezar Mezakoli, Dərli, Əmir Canov. Agoli və Topminan tərk etdi. Bəli, son turda məhz bir həftə əvvəl keçirilmiş oyunlarda ayın 12-si baş tutmuş görüşlərdə, daha doğrusu ayın 8-i baş tutmuş görüşlərdə Inter komandası səfərdə Sumqayıtı məğlub edə bilib 0-1 hesabı ilə və həmin görüşdə də Vagif Cavalı fərqləndi. Qarabağ komandası isə 4 qollu qələbə qazanıb. Bəli, məhz 4 cavabsız qolla onlar Bakı komandasını məğlub edə biliblər və həmin görüş 4-0 hesabı ilə başa çatdı. Bəli, indi isə əllə oyun var idi. Leroy George əllə oynamışdı və Fariz Yusifov bunu gördü. Joan Bocconiano artıq demək olar ki, Leroy'u buraxmışdı və son anda əllə toxunuş oldu.
Ali Qarabağ'ın yeniden hücuma keçir və bu epizodda qayda pozulmuşdu məncə. Bəli, sərt oynadı Muharrem Ruslan Mircanova qarşı və görüşü baş hakimi Fariz Yusifovda bunu gördüm. Yəni ilk dəqiqələrdə çox təhlükəli əks hücumlarla Qarabağ komandası gəlir Inter tərəfə. Hələ ki Inter müdafiəsi də elə demək olarsa böyük boşluq buraxmır. Bir epizod var idi hansında ki Səlahət Ağayev səhv etmişdi, lakin həmin epizodda hər şey bizim üçün yaxşı qutardı və dəqiq zərbə gəlmədi Cumbinho tərəfindən. Salı Kvadzi və təcrübəli futbolçudur. Laşı Salı Kvadzi Rubinin heyətində Nou Camp arenasında qələbə görmüş bir futbolçudur və təbii ki Inter-də də öz təcrübəsinin kömək edir. Hələ ki mövsümün əvvəlində zədəli idi, tez-tez zədə alırdı Əmircanov, Alvaro və topu özündə bir qədər saxlamaq lazımdır. Zənnimcə Inter komandası topu özündə saxlayıb mövqe hücumunu təşkil etməlidir. Diniyev yaxşı gördü Əmircanovu, gözəl ötürməyə, lakin futbolçu topa yetirə bilmədi özünü. Kakabel Çadazın ekranlarınızda gördünüz. Bu baş məşqçi təbii ki Inter'ın uğurlarında çox böyük pay sahibidir. Mövsümün əvvəlində komandamız Qarazolağa düşmüşdü. Ardıcıl Səfət Mürəsə 4 görüşdə məğlub olduq və sonuncu pillələrdə gedirdi. Həmin vaxtda hamı bu baş məşqçinin istifasını istədi, lakin komandamızın rəhbərliyi ona sahib çıxdı. Baş məşqçi ilə yeni müqavilə bağladılar və təbii ki baş məşqçi də vəziyyəti köklü şəkildə dəyişdi və Inter hazırda 3-cü pillədədir və medallar uğrunda mübarizə aparır, Avropaya düşmək uğrunda mübarizə aparır və belə demək olarsa çempionluq şansı da itirilməyib. Hələ ki 11 tur var və bu 11 turda qalib gələrək çempionluq haqqında da düşünə bilərik. İndi isə Qarabağ hücuma keçir, Vüqarın zərbəsi və Səlahət Ağayev. Bəli, elə də qüvvətli zərbə alınmadı 17 nömrəli futbolçuda, lakin təbii ki kifayət qədər təhlükəli alındı bu hücum. Diniyev, Əmircanov, irəliyə doğru ötürmə, oynayan kənar vəziyyət. Bəli, Qarabağ komandasının 4 futbolçusu süni oyundan kənar vəziyyət yarada bilirlər və bu çox gözəl görsəndir. Həqiqətən də xətt müdafiəsinə üstünlük verdi bu epizodda Qarabağın oyunçuları və nəticədə də Mikel Alvaro ofsayt vəziyyətinə düşdü. Bəli, İspanya futbolçunun işləri elə də yaxşı gedmir Inter-də. Dinamo Tbilisi klubundan cəlb olunub. Inter-ə ümumiyyətlə Dinamo-dan əvvəl Osasuna komandasının heyətində çıxış edirdi. İspaniyanın Primera La Liga belə demək olarsa təcrübəsinə malik olan bir futbolçudur, lakin hələ ki Inter-də özünü yaxşı tərəfdən göstərə bilməyib bu futbolçu. Düzdür, son oyunlarda tez-tez meydana çıxıb, lakin hələ ki istədiyini vermir, lakin ümid edirik ki artıq Inter-ə kömək edə biləcək bir futbolçudur, böyük potensiala malikdir. İstərdi ki onun nəyə qadir olduğunu biz də Inter-in oyunlarında görək və ümumiyyətlə Inter-a qol ötürmələri ilə və yaxud da dəqiq zərbələrlə kömək etsin. İki top var meydanda və məhz bunu görək Göyçin baş hakimi oyunu saxladı. Bəli, son zamanlar ümumiyyətlə Avropa futbolunda meydanda iki topun olması çox tez-tez təkrarlanır. Beşiktaşın oyunda bunun şahidi olduq və 100% qol şansından sonra ikinci top meydana daxil oldu və həmin görüş elə təzdən oynanıldı. İbrahim Şeyç indi toplandı. İrəliyə doğru ötürməkdir. Salı Kvadzi qabaqladı bu epizodda Muharremi və sonuncu futbolçu da məhz qaydanı pozdu. Makedoniya oyunçu Kobud oynamışdı bu epizodda Laşa qarşı. Coşqun
irəliyə doğru ötürmə. Sezarın pressingi var, lakin təbii ki, bu topu özünə yetirmək çox çətin idi futbolçumuz üçün. Brus Abdullayev başdan topu Dedlisə ötürdü. Cavadov. Cavadovdan öncə artıq müdaxilə var topa. Bokoniano. Əmircanov tərəfə doğru ötürmə. Əmircanov topu saxladı. İrəliyə doğru ötürmə. Pis alınmır. Vaqif Cavadov var burada. Lakin artıq Vaqifdən öncə Admir Teli özünü yetirdi o zona. Və oyundan kənar vəziyyətdə var idi. Vaqif Cavadov offside vəziyyətində idi. Ümumiyyətlə qeyd edək ki, bu il çempionatda çox gərgin mübarizə gedir. Çox, mən deyərdim ki, hər komanda iddialıdır. 9-cu, 10-cu pillələrdə belə gedən Ərəvan və Sumqayıt komandalar tez-tez sürprizlərə imza atırlar. İndi isə Qarabağ hücuma keçir. Muarəm, Agoli. Çox stabil bir futbolçudur. Ansi Agoli Qarabağda artıq. Səfət Mürəzi ardıcıl 3-cü və yaxud 4-cü mövsüm çıxış edir və bu illər ərzində öz stabil, belə demək olarsa, balansivləşmiş bir oyuna seçilir. Doğrudan da mən onun zəif oyununun şahidi olmamışam. Çox stabil bir futbolçudur. Almeydanı hücuma keçir. Qarabağ coşqun ona qarşı oynayır. Almeyda. Top meydanı tərk edir. Son anda out. Və sona kimi vuruşdu. Richard Almeida və out qazandırdı komandası üçün. Agoli. Abdullayev. Daha doğrusu Bokoniano idi topu uzaqlaşdıran futbolçu. Və daha sonra Vaqif Cavadov topa sahib çıxdı. Bokoniano'dan yenidən irəliyə doğru bir zərbə. Sezar sona kimi mübarizə aparır, top meydanı tərk etmir. Şeyh, soyuqqanlı hərəkətlər, az qala Mikel Alvaro topu ələ keçirəcəkdir, lakin sonra da hər şey Qarabağ üçün yaxşı qutardı. İndi Qarabağ hücuma keçirir, əliyə doğru uzun top. Bokoniano. Cavadov. Bir əliyə doğru ötürmə yaxşı alınır, Alvaro topu saxlayır. Mikel Alvaro'dan ötürməyə və çox qüvvətli alınır. Bəli, daha incə şəkildə ötürmə etmək lazım idi. Demək olar ki, Qarabağın futbolçuları artıq müdafiədəki yerlərini itirmişdilər. Cəmi 2 futbolçu var idi arxa zonada. Bunlar Bədavi Hüseynov və Admir Telli və bu vəziyyətdən daha yaxşı şəkildə yararlanmaq lazım idi. Qara Qarayev, Almeyda. Bəli, bugün məhz bu 2 futbolçu dayaq yarım müdafiəçi amplasında çıxış edir. Muarəm və Marinaldo da Silva əsasən hücum haqqında düşünürlər, qayda pozulur. Bəli, gəlin turnir cədvəlinə nəzər salaq. Qarabağ komandasının 25 oyundan sonra 52 xalı var. Qəbələ artıq 26 görüş keçirdi və 44 xalla hələ ki turnir cədvəlinin ikinci pilləsindədir. Interin 25 oyundan sonra 42 xalı var və indi Bokoniano topu itirir. Bəli, çox adi bir səhv. Leroy George. George toplandı, irəliyə doğru ötürmə. Muarəm zərbə indirə bilər və qapıcı səlahiyyət. Bəli, Bokoniano özü də üzr istədi artıq komanda yoldaşlarına, lakin təbii ki üzr istəməklə deyil, bu cür səhvlərə yol vermək lazım deyil. Hələ ki Interə gələn zamandan bəri yaxşı təsir bağışlayır Yohan Bokoniano, lakin elə görünür bir qədər həyəcanlı bugün. Bunu da başa düşmək olar. Inter liderə qarşı oynayır, çempiona, çempion adının. İndi isə Sezar hücuma keçir. Sezar ötürmə etmək lazım idi. Sezar topu özündə bir qədər çox saxladı. Bəli, çempion adına Real namizədə qarşı oynayırıq bugün və təbii ki, bir qədər də həyəcan məhz bu səbəbdən var futbolçularımızda.
Bəli, turnir cədvəlində çox maraqlı vəziyyətdir. Belə ki, məhz hazırda 3-cü, 4-cü və 5-ci pilləni tutan komandaların hərəsində 42 xal var. Düzdür, Neftçi və Interin oyunları hələ var. Inter məhz indi Qarabağla üz-üzə gəlir və Neftçi komandası isə təxminən 5 dəqiqədən sonra meydana çıxacaq. Bakı isə artıq 26 görüş keçirdi və onların aktivində 42 xal var. Bəli, bu 5 komanda Qarabağ, Qəbələ, İntir, Neftçi və Bakı elə mən deyərdim ki, Avropaya getmək uğrunda mübarizə aparırlar. Təbii ki, Qarabağın yenə biraz əvvəl dediyim kimi çempion olmağa şansları daha çoxdur. Lakin digər 4 komanda, Mikelin uzaqdan zərbəsi top qapının üstünə keçdi. Bəli, digər 4 komanda, mən deyərdim ki, Avropaya düşmək üçün imkanları var və həm Neftçi, həm Inter, həm Qəbələ, həm Bakı sona kimi mübarizə aparacaqlar. Bundan başqa Xəzər Lənkəran komandası da Avropaya gedə bilər. Kubokdan bunu da yaddan çıxarmaq lazım deyil. Brüs Abdullaya topu saxladı Fransa futbolçu. Saxladı Marinaldo da Silva üçün Chumbinho. Topu ələ keçirdi. Qarabağın hücumu davam edəcək. Gözəl bir ötürmə. Hansi Agoli topu saxlayır. Hansi qabağında bir futbolçu var. Agoli Mikel aldırmağa çalışır. Alınmır. Coşkundan çox incə bir ötürmə. Mikel Alvaro topu saxladı. Sezar yenidən Coşkun dinir. Gözəl ötürmələr izlədi. Və sonra da Vagif Cavadov bir qədər qeyri dəqiq oynadı. Və Bokonyanın topu yenidən komanda yoldaşına yox. Rəqibə göndərir. Cavadov. Derlis. Diniyev. Bəli, qeyd edək ki, bu görüşü izləyənlər arasında Azərbaycan yığma komandasının baş məşqçisi Percy Fox da var. Bu baş məşqçi artıq bugün izlədiyi ikinci görüşdür. Bakı Qəbələ görüşündə də oldu. Təcrübəli mütəxəssis bu oyunda izləyənlər arasındadır. Derlis. Brüs Abdullaya. Bəli, hücuma keçmək lazımdır. Brüsün ötürməsi yaxşı alınır. Coşkun Diniyev sol tərəfi gözəl şəkildə gördü. Arif Daşdəmirov var burada. Arif topa çata biləcəkmi? Bəli, topu saxladı son anda. Qarşısında bir futbolçu var. Arxaya doğru ötürmə etdi. Eynər Daşdəmirov Cavadovla oynadı. Topu itirdi Vagif. Bəli, daha yaxşı şəkildə hücumu təşkil etmək olardı, lakin sonunda məhz Vagif Cavadov topu itirdi. Ümumiyyətlə, Qarabağın futbolçuları artıq müdafiədəki yerlərini alıblar və təbii ki, hücum qurmaqda da çətinlik çəkdi. İntir məhz bu səbəbdən Sezarın ötürməsini izlədi, lakin o istiqamətdə Interin oyunçularına heç kim yox idi. Və topu yaxşı saxladı komanda yoldaşı üçün Vüqar Nadirov, lakin sonunda hər şey Inter üçün yaxşı qutardı Salkvadze. Səlahiyyət və topu dəqiq şəkildə ötürə bilmir növbəti dəfə. Agoli autu yerinə itirir. Bəli, artıq hissənin 30-cu dəqiqəsi başladı və Inter Qarabağ görüşündə hələ ki hesab açılmayıb 0-0. Salkvadze başdan topu Səlahiyyət Ağayevə ötürdü. Bokonyano. Derlis, Alvaro, Əmircanov. Yüngül bir zədəsi var idi Ruslan Əmircanovun. İki gün əvvəl fərdi məşqinə kifayətləndi bu futbolçu. Lakin bu gün artıq meydandadır və komandamıza təbii ki, öz köməyini göstərməkdədir 7 nömrəli futbolçumuz. Matya Şpiçic cəzalıdır və məhz bu səbəbdən onun adı iştirak ərizəsində yoxdur. Almeida topu ələ keçirir Muharrem. Muharrem toplandı, irəliyir Muharrem sonunda Salkvadze.
gözəl oynadı. Makedoniya futbolçuya qarşı Laş Salkvadze və indi sol tərəfdən küncdən zərbə yerinə yetirəcək. Bu oyunda artıq ikinci küncdən zərbədir və hər iki halda topu məhz küncdən Qarabağın futbolçuları yerinə yetiriblər. Və iki futbolçu var orada, həm Muharrem Muharrem, həm də ki Chumbinho ötürmə etdi. Chumbinho indi toplandı. Qara Qarayev. Qara yerdə qaldı, lakin dərhal da ayağa qalxdı və indi mübarizəni davam etdirir. Muharrem və topu itirirlər Qarabağın futbolçuları. Daha bir top itkisi, bu dəfə Interda Muharrem. Ötürməsi keçmir Muharrem Muharrem'in. Sezar indi yerdədir və yəqin ki topu meydandan çıxardacaq Səlahət Ağayev. Bəli, belə deyilir. Bəli, biraz əvvəlki epizodda çox pis şəkildə yerdə qaldı Sezar Mezakoli və təbii ki buna görə artıq oyunu davam etdirə bilmədi və artıq isə oyunda hər şey yaxşıdır və 19 nömrəli futbolçumuz oyunu davam etdirə bilər. Agoli topu Inter oyunçulara qaytarır. Salkvadze. Əmircanov. Çox yaxşı şəkildə pressing təşkil edir. Qarabağlı futbolçular. Mezakoli isə yenidən yerdədir. Bəli, mən sizində Inter komandasının həkimi artıq Mezakolinin yanına gəlir. Və çox uğursuz şəkildə yerdə qaldı və xərəklə indi meydanı tərk edəcək Paraqvaylı futbolçu. Yox, özü ayağa qalxır və təbii ki, meydanı özü tərk edəcək. Belə getsə, yəqin ki, oyunu davam etdirə bilər. Sezar Mezakoli bugün təbii ki, çox çalışır. O, pressingdə çox fəal şəkildə iştirak edir və ümumiyyətlə, mən deyərdim ki, hələ ki, Interin heyətində ən aktiv oyunçulardan biridir Sezar Mezakoli. İnterli oyunçular indi topu Qarabağa qaytarıblar. Sezar isə artıq meydanda Bədavi Hüseynov, Richard, Agolli. İrəliyə doğru ötürmə keçmir. Mikel Alvaro topu ələ keçirir. Sezar və növbəti dəfə yerdə qalır Sezar Mezakoli. Almeida, Chumbinho, Maxim Medvedev, Leroy George irəlləmək istədi və sonunda top meydanı tərk etdi. Hollandiyalı futbolçu Leroy George yayda Qarabağın heyətində transfer olundu və artıq demək olar ki, Qarabağın əsas futbolçularından biridir. Ötən oyunu izlədim. Çempionat çərçivəsində Qarabağ-Inter görüşündə, Qarabağ-Bakı görüşündə daha doğrusu və sağ cinahda inanılmaz driblinglə seçildi. Leroy George, belə demək olar ki, Bakı komandasının futbolçularına artıq çaşbaş salırdı tez-tez və məhz həmin görüşdə də səhv etməsi bir qolla və bir qol ötürməsinə seçildi Hollandiya futbolçu Leroy George. Ümumiyyətlə, mən deyərdim ki, Qarabağın məhz birinci pillədə olması və inanılmaz şəkildə lider olması yay transfer pəncərəsində düzgün transferlərdən bəhrələnir. Inter komandasında biz də bunu təəssüf ki, qeyd edə bilmərik. Ona görə ki, bir qədər yanlışlığa yol verdiyi transfer seçimində bir neçə futbolçu cəlb olundu Inter-ə. Hansılar ki, artıq bir neçə turdan sonra xəbər çıxadac, bunu da başa düşdü ki, onlar komandamıza heç nəyinə kömək edə bilməzlər. Lakin yaxşı transferlər də oldu, bunu etiraf etmək lazımdır. Məhz Bokoniano kimi, Vagif Cavadov kimi və Sezar Mezakoli, Derles Mezakoli, Matias Pičiš. Bu oyunçular, mən deyərdim ki,
yaxşı tərəfdən özünü göstərməyə bacarıblar mövsümün keçən 25 turu ərzində. İrəliyə doğru ötmək, Alvaro topu saxlamaq təbii ki, çox çətin idi İspanyol futbolçu üçün. Şehiç, Agoli, bəli, qapı boşdu və təbii ki, zərbə indirmək çox çətin idi və daha sonra Mikel topu itirdi. Arif Daşdəmirov topu yaxşı qarşıladı və ötürməsi isə keçməyindir. Qaydanı pozmağa çalışır futbolçu Maksim Medvedev irəliyir. İrəliyə doğru ötürmə və Bokonyanı burada qabaqlayır. Fıqar Nadirə və Səlahət Ağayev. Bəli, sakit şəkildə oynamaq lazımdır və qapıçımız bu dəfə dəqiq götürməklə seçildi. Oyundan kənar vəziyyət. Mikel Alvaro, Lənxət hakimlə işarə edir ki, top mənlə yox, ancaq gol edir. Düşür olduğuna, o vəziyyətdə isə təbii ki, ofsayd sayılmır, lakin zənnincə olmaz. Mikel Alvaro özü toxundu və buna görə də bayraq haqlı olaraq havaya qalxdı. Mikel topu ilə keçirir, coşkun Diniyev. Diniyev və nötrməsi Sezar, Əmircanov, Derlis. Derlis topu özündə saxladı və sonunda xeyr, qayda pozulmadı, qaydalar çərçivəsində onun topu ala bildi. Cumbinho, müdafiəyə qayıtmaq lazımdır. Richard Almeida. Bədavi Hüseynov. Bəli, elə görünür ki, Sezar Məzakoli oyunu davam etdirə bilməyəcək və artıq Bakan çıxardacaq onun əvəzində meydana daxil ola bilər. Leroy George-a doğru gözəl ötürmə. Leroy George topu saxlamaq istəyir və hesabı açıq. Bəli, görüşün 38-ci dəqiqəsində Leroy George oyunda hesabı açıq. Sol tərəfdən edilmiş ötürməkdir və təbii ki, Arif Daşdəmirov Leroy George-a qarşı oynayırdı və Leroy George-u saxlaya bilmədi, zərbə mövqəyində çıxdı Hollandiyalı futbolçu və ədəqi zərbə ilə artıq hesabı açdı. Bəli, 38-ci dəqiqədə hesab 0-1 olur, Qarabağ komandası hesabda irəli çıxar. İndi isə Interin heyətində dəyişiklik Bakana çıxadacı meydana daxil olur, o da öz növbəsində Sezar Məzakolinin əvəzinə meydana çıxır. Bəli, Bakana biz artıq görürük. 28 nömrəli futbolçumuz irəliyən dəqiqələrdə Interə təbii ki, kömək göstərməyə çalışacaq. Bəli, hesab 0-1-dir, lakin təbii ki, təəssüflənmək lazımdır, sonra kimi mübarizə aparmaq lazımdır. Neftçi ilə görüşdə də hesabda geri düşdü, lakin sonra kimi mübarizə apardıq və Vagif Cavadovun qolu ilə artıq hesabı bərabərləşdirə bildi. Hələ ikinci hissə də var, birinci hissənin hələ 7 dəqiqəsi də var və kifayət qədər böyük bir vaxtdır Inter üçün və bu vaxt ərzində qol və yaxud qollar vurmaqla bu oyundan özü üçün müsbət nəticə ilə ayrılmaq lazımdır. Qayda pozulmadı bu epizodda. Brüs Abdullaya. Derlis. Bokonyano. Daşdəmirov. Alvaro ötürməsi və Bədavi Hüseynov topu uzaqlaşdırır. Diniyev. Qara Qarayev topla da sağ tərəfə doğru ötürməli Roy George. George artıq Bokonyanı da onu saxlamaqda çətinlik çəkir. İrəliyə doğru ötürmə Əmircanov. Yaxşı oynadı bu epizodda 7 nömrəli futbolçumuz və Richard Almeida zərbə endirməsinə imkan vermədi. Cumbinho. Almeida topu saxlayır. Bədavi.
Qarayev, Cinanı yaxşı gördü, Maksim Medvedev var burada. Daş Dəmirovun müdaxiləsi və out. Yenə Leroy George. Top meydana tərk edir, out. Out yerinə yetirilir Richard Almeida. Ansi Agoli. Muharrem. Salkvadze onun qarşını kəsir. Agoli. Səlahiyyət ağa çıxışda yaxşı oynayır. Cavadov. Bokoniano. Əmir Canlıların ötürməsi, Bakanın çıxadacı, topa ilk toxunuşu. Diniyev topu itirdi, Çumbinyo, əks hücuma keçir Qarabağ və qapıçı Səlahət. Bəli, artıq qapıçımız da hiss etdi ki, Leroy George doğru ötürməyə ediləcək və vaxtından əvvəl mövqeyini tərk etdi və topa sahib çıxdı. Alvaro. Alvaro'nun ötürməsindən sonra dəyərli İsmeza Koli. Topu saxlamaqda çətinlik çəkdi Richard Almeida. Bəli, ilk hissədə topdan daha çox oynayır Qarabağ və ötürmələrin sayına görə də üstündür hələ ki Ağdam təmsilçisi. Qara Qarayev. Muharrem. Top yenidən Qarabağda qalır, ötürmə, oyundan kənar vəziyyət. Hələ offside var idi orada, artıq Vüqar Nadirov zərbə indirməsinə əvvəl bayra havada idi və görüşün baş hakimi Fariz Yusifov də öz fitini səsləndirdi. Salkvadze. Səlahət irəli doğru ötürmə. Bədavi Hüseynov bu hücumun qarşını kəsir. Yenidən Bədavi. Agoli. Agolin ötürməsi yaxşı alınır. Vüqar Nadirov. Yenidən Leroy'a doğru ötürmə və sonunda Leroy topu meydanda saxlayır. Leroy Arif Daşdəmirovu aldadır və qapıçı Səlahət Ağayev təkrar zərbə gəlmir. Bəli, vurulmuş qoldan sonra Qarabağ komandası daha fəal şəkildə hücumları təşkil edir. Richard Almeida. Inter isə hələ ki müdafiə olunur. Vüqar Nadirov. Leroy. Leroy'un ötürməsi keçmir. Vagif Cavadov topu ələ keçirdi. Coşkun Diniyev irəliyə doğru gözəl ötürmə və vaxtında deyərdim ki, Admir Teyli Qarabağ komandasının bugün kapitanı mərkəz müdafiəçi öz mövqeyini tərk etdi və belə demək olarsa Bakanın çıxacağını topa çatmasına imkan verməli. Out. Salıq Vaca. Diniyev. İndir komandası futbolçulara pressing etməyə çalışsalar da bu pressing yaxşı şəkildə alınmadı və Qarabağ komandası növbəti hücumu qurmaqdadır. Leroy George.
Ümumiyyətlə, ilk hissədə etiraf etmək lazımdır ki, Inter hücum potensialını tam olaraq ortaya qoya bilmədi və təhlükəli hücum yaratmaqda çətinlik çəkdi Inter. Belə demək olar ki, İbrahim Şeyçin qapısı qarşısında biz təhlükəli hücum izləmədik ilk hissə ərzində. Bu arada birinci hissə artıq bir dəqiqə vaxt əlavə oldu və komandalar daha bir dəqiqə meydanda olacaqlar. Mikel Alvaro və Richard Almeida arasında bir incident yaşandı, lakin artıq hər şey yaxşıdır və Fariz Yusifov həm Richard Almeida, həm də indi Mikel Alvaro-nu sakitləşdirib. Bəli, Agoli cərimə zərbəsini yerinə yetirdi, qayda pozulur. Bədavi Hüseynov. Almeida yaxşı sıyrıldı Mikel Alvaro'dan. Almeida özü irəliyir, ötürmək edir. Maxim Medvedev var burada. Çumbinyo doğru ötürmək və Arif topu meydandan çıxardır və bu arada görüşün baş hakimi Fariz Yusifov onun ilk hissəsini bitirən fitini səsləndirir. Bəli, beləliklə ilk hissədən sonra Inter Qarabağ görüşündə hesab 0-1 Qarabağın xeyrinədir. Məhz oyunda yeganə qolun müəllifi Leroy George olub. Və belə əziz tamaşaçılar, biz sizinlə ayrılırıq.
külək amili çox idi. Mən sizə deyim, bəliməz, külək mani oldu. Bakançıqadacının ötürməyə çatmasına indi isə Qarabağ hücuma keçir Vüqar Nadirov. Qapı qarşısına ötürməsə layiq, yaxşı oynayır çıxışda. Hələ Azərbaycan yığmasına da tez-tez cəlb olunan qapıçı Səlahət Ağayev bu epizodda özünü yaxşı tərəfdən göstərməyə bacarıb. Yaşvili irəliyir. Yaşvilinin ötürməsi çıxadaca topu saxlamaqda çətinliyi çəkir. Richard. İrəliyə doğru ötürmə edildi, lakin Füqar Nadirov o topa özünü yetirə bilmədi. Qeyd edək ki, turun artıq 3 görüşü geridə qalıb və bu oyunlarda bu nəticələr qeydə alınıb. Bakı Qəbələ 1-1, Simur Krevan 2-0 və Sumqayıt Xəzər Lənkəran 0-1. Bu görüşlə paralel deməzdim, yarım saat sonra bu görüşün başlamasından yarım saat sonra Neftçi Azal maçı başladı və həmin oyunda da hesab 1-0 Neftçi komandasının xeyrinədir. Bəli, bu oyunlar bu cür başa çatsa, o zaman artıq Neftçi komandası turnir cədvəlində ikinci pilləyə qalxacaq, Qəbələ üçüncü olaraq qalacaq, dördüncü pillədə isə Inter və Bakı komandaları olacaqlar. Lakin təbii ki, hələ 40 dəqiqədən biraz vaxt var və Inter komandası bu görüşdə ən azından məğlub olmamalıdır və turnir cədvəlindəki şansını, vəziyyətini daha da yaxşılaşdırmalıdır. Qeyd edək ki, bu görüşdə Inter əgər qələbə qazansa, o zaman nə azından çox düz turnir cədvəlinin ikinci pilləsinə kimi irəliləyə bilər. İndi məhz Əmircanov toplandı, ötürməkdir, əlinə oyun yoxdur. Şeyç. Şeyçin ötürməsi Medvedev. Cümbinyo. Leroy George, Nadirov, zərbə və top sonunda Brüs Abdullah edəkdir. Vagif Cavadovla hücuma keçirir. Vagif çox sürətlidir, qarşısında bir futbolçu var. Vagif onu aldada biləcəkmi? Vagif irəliyir və sonunda artıq Qara Qarayev Admir Telinin köməyinə gəldi və out olacaq. Coşkun Diniyev. Qapı qarşısına ötürmək Yaşvili və sonunda Şeyç. Bəli, gözəl ötürmək etdi gənc futbolçu Aleksandr Yaşvili əlinə düşən şansı qaçırtdı bu epizodda. Qarayev. Bəli, bu cür qeyri-standart ötürmələr və ümumiyyətlə qeyri-standart düşüncə və tez hücuma keçmək sayəsində Inter qol vura bilər və ümumiyyətlə hesabı bərabərləşdirə bilər və bunu başa düşməlidir futbolçular. Qara Qarayev, Cümbinyo. Bəli, ikinci hissədə gördüyünüz kimi Qarabağ artıq sakit məcrada oynayır. Topu özündə bir qədər çox saxlamaq, tələsməmək və irəlidə komanda yoldaşını boş mövqədə axtarmaq bu cür məqsədlə oyuna çıxıb və belə demək olarsa müdafiə haqqında daha çox düşünməyə başlayır artıq Qarabağ komandası. Bəli, bu da başa düşüləndir, hesab onları tam olaraq qane edir və Qarabağ ikinci hissədə məhz bu cür, yəqin Qurbanov tərəfindən taktiki tapşırıq aldı. Lakin təbii ki, sürüşkən bir hesabdır 1-0 və hər şey dəyişilə bilər. İndi Cümbinyo Brüs Abdullayın ötürməsindən sonra topu ələ keçirir. Medvedev. Və Qarabağ yenidə hücuma keçir Vüqar Nadirov və ikinci gol.
Əli, elə təsir bağışlayır, sanki zərbə indirəcək Vüqar Nadirov. Bir hərəkətdən azına çox düz 2 futbolçunu geridə qoydu və hesab 0-2 olur artıq. Bəli, görüşün 61-ci dəqiqəsində hesab 0-2 olur və təbii ki, məlub olmamaq artıq çox çətin olacaq Inter üçün. 0-2 və Vüqar Nadirov. Elə də qüvvətli zərbə alınmadı Vüqarda, lakin çox dəqiq alındı və məhz buna görə də Səlahət Ağayev komandamızı qoldan xilas edə bilmədi. Yaşvili. Bədavi Hüseynov və Richard Almeida birləşərək ondan topu ala bildilər. Və təbii ki, Qarabağ çempionatının lideridir, onlara qarşı həmişə oynamaq çətindir. Əsasən də bu mövzu, mən deyərdim ki, artıq pik formasında da Qarabağ komandası qurban qurban başlayabilir. Bir neçə futbolçunu ehtiyatda saxlayır. Lakin buna baxmayaraq yenidən çox gözəl təsir bağışlayır. Ağdam təmsilçisi məhz buna görə də gözəl hələ ki qələbə qazanmaqdadır. Coşkun Dinin ilə məhkəməsi Əlican. Bokonyana, Arif Başdəmirov, Salazı, Salazı topu itirib, Dirojoj, Bokonyana da itirib, çobu qoluna seçildi və getim başlaşımı tarihi itirib, futbolsunun yanına çağırır və tabi ki bildirir ki, yüz istəməkdə Dirojojdan. Tabi ki, heç bir problem yoxdur, Bokonyana və Dirojoj bir-birlərini başa düşdürlər və sonunda Bokonyana da tarih istifada nəyisə bildirdi və onu davam edir Richard Almeida. Cinaha dəyişir, bəli sol cinahına hazır hücuma keçməyə çalışır. Qarabağ, Muharrem, Muharrem, Nuno Almeida, Medvedev. Richard, hücumun sonucunun növbəti dəfə dəyişir. Sol tərəfdə Masi Agoli var. Agoli. Midreza. Çubinho. George. George'un ötürməsi bu ötürlükte yaxşı təsir başlayır. Rüsvan Dican var. Tabii ki rəqibin zərbə endirməsinə imkan vermez. Lakin hücum davam edir. Səlahət Ağayev. Səlahət məhz Ansi Agolin zərbəsinin yaxşı təsir. Dərlis. Bokonyanı. Dinliyev. Yaşvili. Hürriyet Abdullah'a. Arif Başdəmirov. Yaxşı ötürməkdir. Vagif Cavarov. Elçin Cavarov'da mənim sağlası futbolçularından biridir. Vagif Cavarov. Tamam, aslında 12 gol var. Turnin cəzanın ən sağlası futbolçusu isə Qarabağda çıxış edən Reynaldo'da. Üzür istəyən onun aslında 13 gol var. Və Reynaldo da sıyla məhz ötən turda Bakı komandasının başına 2 gol keçirdi və uzun fasilədən sonra artıq Babar Dillər cəhətində ilk pillə
2 hafta Vahit'in son aktifinde 12 gol var. Şimdi ne? Bir hoca aç. Aşağıda olarak ümmetti. Bela Rüksü'nü var ya. Top ikisi. Coşkun Dünür. Dünür topu saklıyor. Mezak oldu. Yine değerli toplamda. Güzel oturmaya cinaya doğru. Lakin. Son anda başlangıç kadar sonra kestim. Bela Rüksü'nü var. Top kapışı İbrahim Şey için karşısını kesti. Karşısına çıkıp. Tabii. İzleyecek. İzleyecek ben uzun top. Lakin oradan kenar vaziyette. Para var. Havadaydı. Ve bu kadar durup. Kaçmaya da bunlar da uzamaya. Her zaman ki ikinci golden sonra tamamlarız. Ellerini bir kadar aşağı sağlar ve onu devam ettirme iktidarında değil artık. Onlar da sanki barıştırdılar bu hesabla. Lakin ben diğerim ki hala iki saat kadar baktılar. Öz futbolunu ortaya görmen lazımdır. Öz olan futbolunu bu cinak taraftan teşkil olmuş hücumlar, kısa ötürmeler ve bu olan tedbirde intikam alası var da problem yaratabilir. Hele 67. derecede bir görüştük. Saat kadar baktılar. Görelim bu vakti arzında futbolcularımız neyle seçilebilirler. O konuya da Arif Muhammed'e Arif topu bir kere narar şekilde kabul etti. Velis Mezakol de daha fazla topu. Sabahca Yasvili kapıda aşkına götürmeye ve dara dara topu zorlaştı Coşkun Dini'yi. Coşkun özü zarbe indirebilir ve gelsin. Boşunun zarbesinden sonra top kapına havu geçiyor. Yaxşı zarbe indirmişti. Bir gelir değil, hiç atışmadı. Coşkun Dini'nin zarbesinde top artık ben diyorum ki kapıya geçseydi. İbrahim Şehir hiç çetin ki komandasının golden klas edebilirdi. Lakin yaşıklar olsun ki Coşkun Dini'nin zarbesinden sonra top kapıdan kesmedi. Rus Abdullah'a Agoli. Agoli çok süratliydi. Sol tarafa doğru ötümden Muharrem. Cumbinho. Richard. Ve yine Muharrem. Garagaray. Sol tarafa doğru ötümden. Kapsın ona Nur Maksim İdreci, İbrahim Şehir. Şehir'in ötürmesi de bu alınmadı, Yasili. Derlis. Evet, çok lengi oynuyorlar. Bugün esasında merkez hattımızın boşları çok topu özünde saklayıp bir kadar tez anlamak lazım olduğu tekbirde. Onlar bir kadar çok düşünürler ve ayrı. Ben diyelim ki aslında buna göre tehlikeleri başkır etti. Hücum hareket izleyebilmedi. İnter tarafından Arif Taşlandıran oturması kesmedi. Maksim İdreci. Lakin Arif presinde bir davranış kireyi. Bir çay dağınlığıyla. Yine almayla. Arif topu sırmasına sakladı. Derlis. Bize günlük geçir. İlalya doğru ötürmeye pis alan var. Lakin teyli. Sonra da müdahale edilir topa. İzleyici. Ve ağır. Ve sonra şimdi bazı atardı bazı çabalarını. Ve sonra olarak da Arif Kuş Daşkanı da onun bağışlası oldu. Ve bunu görevi Karabakh komandası. Aynı 6 yerine ötürmeye de. İzleyici. Güzel nadir o.
Çok sağ şekilde bugün de hücumlara koşulur. Ancak gol yağdan altı boşluğu vermez. Onun zarbasından sonra kapıdan ağrı keçti. 7'deki Enis Çağzal görüşü vardı. Fasileri ve komandada fasileri en üstünün 2-0 üstünlüğüyle yollandılar. Aralık Abdullah'ın fasileri yakında adık olarak Enis Çağzal'ın üstünlüğünü 2-0 çaktırdı. Selahattin Zerbesi, Sadaca, Coşkun Dinliği, Berlis, Celal'ın Mahmini, Berlis Mezakoli, Arif Başdemirov, Mezakoli, Coşkun Dinliği, Arif Başdemirov gördü. Yeniden uzun top, Sadadze, Sinesi'yle topu sakladı. Sadadze ötürmesi yaxşı alınır, Vagif Cavadov. Ondan kağıt vəziyyəti yoxdur, lakin Maksim Medvedev bu epizodda Vagif'i qabağladı. Sonraki mübarizə apardı Vagif, topu aldı, ondan lakin qala edilsin, artıq komanda yoldaşının kemanına gəldi. Dərlis. Dərlisin ötürmesi keçin var. Marem, Marem. Qaragarayev. Agoli. Yeniden Gara toplandı. Gara tozlu. Almeida. Salıqlarda Baxçı'yla oynayır və sağa qalqın 14 dəfə dəqiq şəkildə topu ötürə bilməli. Mindeyəcə. Əmircanov. Əmircanovdan uzun top Cavadova doğru. Cavadov topu saxlayır və əlinin toxunuş var idi bu gözəli. Vagif Cavadov sonunda əlinin topa toxunuş etdi və görüşün başlarının tarihi sıfır bunu gördü. Bəli, Inter Qarabağ görüşünün artıq 75-ci ilə yavaş-yavaş pası çatmaqdadır. Hesab 0-2. Qarabağın xeyli nədir? Onun ilk istəsində Leroy George, fasilədən sonra isə bu qalmağı bir oqtədiyənirlər və məhz bu oyuncuların qolları hələ ki Qarabağa üstünlüyü götürür. Bir azdan Qarabağın heyətində ilk boyusu olacaq və Namik 100-100 meydana daxil olacaq. Qurban Qurbanovun kimi üçün müşvi yox, ölçün Rəhmanov idi bu, artıq göstəriş verən və onun göstərişindən sonra Namik 100-100 artıq formasını dəyişdirir, meydana daxil olmaq üçün əntələ doğru ibarilədi.
Mazakoli. Güzel ötürme o andan kenar vaziyet yoktu. Arif Taslı nereye ilerliyor biliyor musun? O ara havadaydı o ötürme. O andan kenar vaziyet yok idi. Vay yanlış karara. Yanlış karar oldu. Vahisman tarafından Arif Taslı'nı da o andan kenar vaziyette değil de açık şekilde bunu size söyleyebilirim. Bu kadar Nadirov. Leroy George. George, iki futbolcu onun karşısında kesti zaten fikirleri topu nece yıkır mı? Bu müsait var top gözünde nece yakışı şekilde saklıyor. Yani bu görüşün en yakışılarından biri de. Cala da bende toplandı. Evet, kadar zor orada oturma top. Artık keçi, Alexander Yaşvili. Yaşvili görevini verecek. Mezakoli tekrar oturma geriden gitti. Ve kapçı. Şey, topu ileriye doğru gönderdi. Sağlık varsa. Bakan Sadarca. Topu yakışı sakladı. Sadarca'nın yanında iki futbolcu var. Evet, ötürmesi de güzel mi? Mezakolli. Hala fazla. Evet, kim bilmiyor. Paraguaylı futbolcuya karşı topu oynaması. Ben İngiliz'de değişikli olmadı, 20'nin onları futbolcu. Richard Aymoy da meyve terk ediyor ve Richard da meyve izlenmez. İlerleyen devrelerden anlayın 1-0 Nogan'da olacak. Geride kalan 70-70 devrelerinde çok yaşlı koltuk başladı. Richard Aymoy da Darabak komandasının bayrak bir alan müdafi açısından özel oyun izledi. Darabak komandasının hazır kesleri aldıklarla yola sağlılar. Richard Aymoy'dan yaşlıydı. Cavarov kapı karşısında nöbeti ötürme Brüs Abdullah'a Arif Taşdemirov'un zerbesi ve Maksim Medvedev yakışı oynuyor. Brüs Abdullah'a yeniden top nerede ötürmeyi de sağlık vardı. Artık merkez müdafiyatçıları hücum teşkil edirler. Kokonyan'ın zerbesi ise geri de bildi. İngilizce müdafiye de almak lazımdı. Ancak Leroy George vardı burada. Leroy George. Coşkun Dini'yi sana karşı oynadı. Leroy George var. Leroy George. Çabuk oynamıştı. Genç futbolcuya başlar. Yaşlı şekilde herkesin onun karşısını kesti. Dostum dedi, ne gündü ise bari. Davis Mozakolo'dan çok inanılmaz bir işler. Mesela de sen dedim Ezgin, arka doğru ötürme etti, kapçıyla oynadığı vakit. Küle topun istikametini değişti ve az kala top kapıdan kesecekti. Sağlayı takarışın anda ağırlarla müdahil etti ve ikinci dolarda olacaklar. Çok maravlı hafta gol izleyebilirler gibi günde. Sonra da Salah'ı kalmayı yaşlı tersiyle başladı. Böyle Leroy George ve Chun Bino kendi yazardan yerine getirdiler. Alexander Yaşvili. İlk futbolcunun arkasından çıktı. Yaşvili ötürmesini öptü. Bino. Brice Abdullah'a. Arif Taşdemirov. Davis. Başamayla oynuyor. Başamız kadar da. Ötürme ekmeği bacarı Vagif Cavadov. Arif Taşdemirov ötürme ekmeği olar ya. Çünkü merkeze doğru ötürme ekmeği veriyor. Aşık sağlık vardı. Anadır Canov. Ve Arif. Evet, biz de Inter'in heyetinde sonucu adet etme baktı. Diego Madrigal meydanında akıl olur ve 27 numaralı futbolcu. Diego Madrigal 15 numaralı oyuncu. Johan Bokonyan'ın evazine meydanında akıl olur. Evet, akabeyi salacak sonucu adet etmeden de istifade etti. Cavada. Cavada'nın topunuşundan sonra artık Doğan Havada Edoğan'dan kenar vaziyet nöbeti lafı. Thank you.
Bugaylarda da müsaq tarafın ilerliyi, uzaqlı karşı mülkünler sağlıklar da yaxşı olan bu etkilokta 3 növr altın borçum olsun. Bəli, hesab tam olaraq qarabağa satılır və məsbuna görə oyunun ikinci dövrünə alasaq aşağı hesablayırlar. Almanlı futbolçular 2-0 hesablı qarabağa onlara təbii ki yeniden üstünlüğü götürür. Onu da nəzərə salsaq ki, Qəbələr bugün növbəti xallarını itirdi və qarabağın üstünlüğü artıq 13 dəfə etməsə, artıq 14 xala çata bilər və 13 yox, 10 xala çata bilər və ikinci illərdə qərarlaşan komandadan Qarabağa 10 xal ayıra bilər və bu da təbii ki, çox böyük üstünlüyüdür. Onu da onu nəzərə alsaq ki, cəmi 10 tur qalır və bu da Qarabağa çempionluğa bir qədər də yaxınlaşdırıb müdürəcək. Leroy Qəbələr bugün növbəti xallarını itirdi və Qarabağın üstünlüyü artıq 13 dəfə etməsə və artıq 14 xala çata bilər və 13 yox, 10 xala çata bilər və ikinci illərdə qərarlaşan komandadan Qarabağa 10 xal ayıra bilər və bu da təbii ki, çox böyük üstünlüyüdür. Onun da onu nəzərə alsaq ki, cəmi 10 tur qalır və bu da Qarabağa çempionluğa bir qədər də yaxınlaşdırıb müdürəcək. Leroy George. Qarabağ əziz tamaşaçılar, növbəti qolda gəldi. Artıq Qarabağın 5 nömrəli futbolçusu Maksim Milyevic ən çox vaxtını yolu tapdı və 499 dəqiqəsində hesab artıq 0-3 oldu. Qarabağ komandası növbəti qolunu vurub 19-cu dəqiqəsində. Etmək lazımdır ki, indi bu növbədə heç bir alınmadı. Qarabağ da təbii ki, güclü bir komandadır. Buna baxmayaraq,
mücadele etme olaydı bu komanda. Yani İngiliz takımı bacarmadı. Yok, son onlarda herhalde bildiğimiz gibi Türk formasında da Alman temsilcisi onlara da şu an çok çakındı. Yani bugün de mesele oldu. Inter ilk sene bırakılan goldan sonra artık onun da golünün orası ilk bundan sonra sıfır üç hesabıyla mağlup duruma düştü. Arif Aslanır oynattı mesela. Tabii bu aynı bir duvarlar. Belirli ki biraz evvel Galatasaray'ın yönetimde ve son belirli oldu. Bu da mağdurdan önüne geldi. O da 18 yanına futbolcu. İlgar grubu altından dahil olup Şehit çıkışta yaptı. Belki başladı. Boris Megapoli. Ertesi ki son bölgeler dedi. Çok en azından bir tasarlı golü kurmak için ilerle atılır. Yani bu golde kesmeye başlayacak. Karabağ artık tam kendini söylemem var ki bu gözden 3 balla ayrılacak. Evet canım. Evet, onun esas baktığına 2 derece ağlarda olmuyor da komandalar daha 2 derece mevcut olacaklar. Artık herhalde olmuş ilk sayıda da başladı ve Karabağ komandası Ağustos'un topu meydana dahil etmeli. Yani Canov, Madrigal, böyle meydana dahil olanlar sonra en iyi sınavını seçtiğimiz Costa Rica'lı futbolcu Diego Madrigal halbuki Simurgan'ın görüşte meydana dahil olanlar sonra ilk topmuşlar. Gol vurdu ve o cebetinin golünü devletti Costa Rica'da oyuncu. Deli. Biraz daha doğru etme. Salar da var. Tedavi Timur. Ustani Canov. İlerle doğru ötürme ve Bakçı Seyic müdahil edecek. Seyic'den önce Telli var daha sonra Mehmet. Tedavi Timur topu uzalaştırıp ve şimdi alttan önden Alman temsilcisi topu meydana dahil etmedi ve yaygın seyirlerinde 3 derece. Evet, görsün. Aslında için Paris gitti futbol yapıp yavaş yavaş sahada bakıp. Şimdi Ayrton, yeniden tekrar olmasını istedi. Referi. Seyirciden oturma ve bu oturmadan sonra oyunun final kısaklandı. Yardımcı Inter Galatasaray görüşü. Mesut Donavların 0-3 hesabı Galatasaray final başlayacak. Görüyoruz bu görüşte Leroy George. İlk sede Ferdinand'ın farkından sonra Udar Mandero ve Maksim Medya da farkındaydılar. Ve böylece bu görüş Galatasaray'ın Galatasaray'ın başlayacak. 3 alır alınan temsilcisi 3 golla kazandı. Karabağ komandasının kazanmış bu Karabağ'ın maçlarını tebrik ederim. Ardından başka da tabii ki Inter komandasının nöbeti olmalı.